son dövrlər Niderland Krallığının parlamenti tərəfindən Azərbaycan əleyhinə qərəzli qətnamələr qəbul edilir. Bu səbəbdən də Azərbaycan Xarici İşlər Nazirliyi Niderland parlamentinin bu qətnamələrinə etiraz ünvanlayıb. 7 oktyabr tarixindən etibarən Niderland Parlamentinin Nümayəndələr Palatası tərəfindən bölgədəki vəziyyətlə bağlı qəbul olunmuş 11 qətnamə bir tərəfli xarakter daşımaqla əsassız və qərəzli iddialarını əks etdirmiş, açıq anti-Azərbaycan və anti-Türk mövqeyi sərgiləmişdir. 17 dekabr tarixində qəbul olunmuş Dağlıq Qarabağ humanitar yardımın göstərilməsi ilə bağlı qətnamədə yenidən həqiqət təhrif olunur, Azərbaycan və Türkiyə qarşı əsassız iddialar əks olunur. Niderland parlamentinin bu qətnamələrini qətiyyətlə rədd edir və ölkənin nümayəndələr palatasını bir tərəfli mövqeyindən əl çəkməyə və qərarlarında beynəlxalq hüququn norma və prinsiplərindən çıxış etməyə çağırırıq. Niderland, eləcə də parlamentləri qərəzli mövqey nümayiş etdirən digər Avropa dövlətləri ədavəti alovlandırmaq yerinə 10 noyabr tarixli birgə bəyanatla bölgədə yaranmış yeni təhlükəsizlik və əməkdaşlıq çərçivəsini dəstəkləyərək bölgə ölkələrinin sülh, sabitlik və tərəqqi şəraitində inkişafına töhfə verə bilər.